ayrılıqdan heç vaxt söz açmayan Üzeyir Mehdizadə. İlk dəfə Şova TV-nin efirində Üzeyir Mehdizadənin nitqi tutuldu. Sən uşaqlığına nə götürür? Ürəyindəki acını susaraq, yalnız göz yaşı ilə ifadə etdi. Üzeyir Mehdizadənin canlı ifaları və sevilən nəğmələri. Çox incidik biz onları eşitmək. Həyatınız xeyir olsun, hörmətli tamaşaçılar. Ekran qarşısında biz sizlə dəyərli izləyicilər. Təbii ki, bayram ərəfəsini yaşayırıq və sabah inşallah bu ilin 2019-cu ilin sonuncu günü yaşayacaq. Bugün isə 30 dekabr tarixidir və bugün Şova TV-də unudulmaz bir gün yaşanacaq. Anonslardan da artıq bilirsiniz. Qonağımız var, əslində, Şova TV ilişində bu qonağımızı keçən ildə gözləyirdim. Bugünə təsadüf etdi, bu yeni ilə rəfəsinə təsadüf etdi və mən bilirəm ki, bizim bugünkü verilişimiz nəinki Azərbaycanda, Azərbaycanın hüdudlarından kənarda da izləniləcək. Buna əminim, çünki qonağımız milyonların sevgisini qazanan adı dünyada şöhrətdə olan, hara getdiyisiniz, ölkə xaricin olmağınız, onun sədası hər yerdə eşitdim mən. Söhbət təbii ki, Üzeyir Mehdizadədən gedir! Hoş gəldiniz! Hoş gəldiniz, hoş gəldiniz. Necəsiniz? Necəsiniz? Sağ ol, siz gəlsiniz. Yaxşı? Yaxşı olasınız inşallah. Salamlayıram hər kəsi, xoş gördük. Sizləri də... Ekran qarşısında oturan, ailəşən, tamaşaçılar da salamlayırıq inşallah. Bugün mənim çox maraqlı bir qonağım var. Üzeyir Mehdizadə mənim üçün çox maraqlı bir insandı. Həddindən artıq. Bilmirəm, Azərbaycandan uzağa getdiyimdə maraqlı bir hadisədir. Özümü hər yerdə vətəndəymişəm kimi hiss etdim. Çünki tamamilə bizə yad bir ölkədə, yad bir yerdə və bir də görürsən ki, sənin Azərbaycan dilində doğma bir səsin avazı gəlir və bu da Üzeyir Mehdizadədir. Şükür Allah'a, sağ ol, çox sağ ol. Bu hər birimizin uğurudur, tək mənim uğurum deyil. Yəni, bu uğuru mən bütün məni sevənlərlə, bütün millətimlə paylaşıram bu uğuru. Çox sağ olun, siz də dəvət etdiyinizə görə. Qarşıda gələn yeni il bayramda hər kəsini təbrik edirəm. Bəli, sabah artıq gəlir yeni il və bu yeni ildə yeni-yeni uğurlar sizə arzulayırıq. İnşallah. Ümumiyyətlə, fərqində sizmi, bu qədər şöhrətin fərqində sizmi, nə qədər şöhrətli siz, onu bilirsinizmi? Bəlkə desəm, bəzi adamlara inandırıcı gəlməz, çox gec-gec yadıma düşər. Çox gec-gec. Bəs kim xatırladır, nə xatırladır, nədən yadınıza düşür ki, bu qədər? Yalnız o vaxt yadıma düşür ki, yəni bir iş görməliyəm mən. Aha, onda. İş görəndə onu gözümə alıram ki, yəni mən bu məsuliyyət var boynumdakı, hansı ki bu işləri düzgün yerinə yetirmək lazımdır ardardıcılığına. Allah-u Teala bizə qismət eləyibsə inşallah ki, Azərbaycanımızı təmsil eləyirik. Bu qədər uğurlar yetiribsə, bunun qədrini bilmək lazımdır, dəyərləndirmək lazımdır. Onu da yadıma düşür. Bax, bunda yoxsa belə ətrafımda dostlar da ən azından bilir ki, belə yadıma düşmür. Yadınıza düşmür. Elə hamı necə bizdir. Ümumiyyətlə, ən çox mən qürurlandıran məsələ siz nədir? Sizin ölkə xarici gedəndə o coşqu ilə, o həvəslə, o sevgi ilə o qədər qarşılanmağınız. Təbii ki, mən özümüzdən danışmıram. Biz də mən bu yaxınlarda Naxçıvanda sizinlə səfərdə idik. Üzeyirin bindiyi maşın cızıq-cızıq idi. Yəni, o qədər böyük bir coşqu və izdiham vardı və hətta Naxçıvana Türkiyədən qonaqlar gəlmişdilər, bilirdilər ki, orada Üzeyirin çıxışı olacaq və sırf sizi görmək üçün gəlmişdilər. Təbii ki, bir Azərbaycanlı olaraq bu məni sevindirir.
Və bir neçə il bundan öncə hörmətli tamaşaçılar, demək gün keçi verilişin aparıcısıyam. Türkiyədə bu səyahət elə biraz xatirələrimə və dedilər ki, Zeyr Mehtizadi qonağınızdır. Mən bir şey deyim bunu sizə, bəlkə heç bir zaman bunu sizə etiraf etməmişəm, bizi bir dəfə yol yoldaşı da olmuşum. Amma sizin tərbiyəniz üzünüzdə yazılıb. Çalışıram. Sizin, yox, həqiqətən bu belədir. Mən özü birinci verilişimiz çox belə qalmaqallı oldu. Yadıma gəlir belə maraqlı mövzu. İkinci verilişimizdə bizim xalq artisti Aygün Kazımovanı alqışlayırıq buradan. Aygün xanımla duetinizlə gəldisiniz. Bilmirəm də, insan o qədər şöhrət qazananda özünü itirər mi, itirməz mi? Onu bilmirəm də indi. Yox, onu çox sevsə əlbəttə ki, itirər. Yəni, dünyanı çox sevsən, dünyanı elə bilərsən ki, sənin əlində o, dünyanı itirərsən. Özünüzə məxsus bir stiliniz var. Üzeyr Mehtizadənin stilini heç kimi stili ilə səhv salmaq mümkün deyil. Bənzər, bu ritim mahnılar çoxdur. Amma Üzeyr Mehtizadənin öz stili var. Səsinizin qəribə bir tembri var. Onu da heç kimdən səhv salmaq mümkün deyil. Və maraqlı bir məsələ ondan ibarətdir ki, sizin mahnıları sadəcə dinlədiyin an anlayırsan ki, söhbət nədən gedir? Ayrılıqdan heç vaxt söz açmayan Üzeyr Mehtizadə. İlk dəfə Şova TV nefrində Üzeyr Mehtizadənin nitqi tutuldu. Sən uşaqlığına nə götürür? O ürəyindəki acını susaraq, yalnız göz yaşı ilə ifadə etdi. Mehtizadənin canlı ifaları və sevilən nəğmələri. Bir azdan Dirmə bir mahnı düşüb, Gülbalam, ağlama, hər şey yaxşı olar. İnşallah ki, yaxşı olar. Allahın izni, Allah qılar. Hər kəsə hər şeyi gözəl etdir. Dedim, bir də bizə izah elə məndən oradan nədən gedir söhbət və klipdən çox elə məsum bir klip çəkilib əslində, saf duyğular, hisslər və adi bir sözdür, Gülbalam ağlama, hər şey yaxşı olar. Bundan başqa nə izahə gərək var burada? Bilirsiniz, söz maşallah çoxdur. Hansı söz hansı insanın yadına düşür, hansı sözü hansı insan dilinə gətirir, məsələ budur. Məsəl üçün, insanların, hər kəsin öz yanaşması var. Mən də bu mahnıda belə yanaşmışam ki, sözləri belə olsun. Mən sizin ifanızda bunu gizlətməyəcəm. Bir mahnını çox sevirəm. Sənsiz yollardayam və dəfələrlə o mahnıya qulaq asmışam. Özbəkistan konsertində. Özbəkistan konsertində o izdiham, o canlı ifanı. Sensiz günlerde ya, öz
sensiz neylerim, neylerim ya? Derdimi kimlere söylerim yar? Ben sensiz neylerim, neylerim ya? Derdimi kimlere söylerim ya? Bir daha selam aleyküm Özbekistan. Sensiz yollarda ya, özge kollarda ya, görüne hallarda ya, sensiz yollarda ya. Dertlerle baktım. Dedim ki, demək ki, insanları, mən sizin sənətinizdən onda xəbərdar oldum. Hmm. Yalan demeyeyim de, dedim ki, mən bütün günü Zeyri qulağısına bu yalan ola. Hara getmişəmsə, yox, səmimiyyət gözəl bir şeydir. Hara getmişəmsə, Zeyri Mehtisadi mənim maraqlıdır. Yəni, bu cür uğur əldə etmiş insan, yəni insanların nəbzini öz xalqın, öz millətin içində tutmaq olar. Amma yad insan sənin dilini bilmir. Bilmir söhbət orada nədən gedir və yalnız sənin səsvi, avazlı səbəblər, ritmi səbəblər, yəni belə ola bilər də, özvi səbəblər. O başqa bir şeydir, başqa bir sevgidir. Elədir, o da, o ümumiyyətcə, həmişə demişəm mən, yəni pulla bir çox şeyi almaq olar, sevgini almaq olmaz, onu da Allah Taala yəni yetirməsə mümkün deyil. Bəli. Pulla almağa bir iki şeyləri, Allah Taala izin verib bizə, bəzi şeyləri verib onları özümüzə götürməyə, amma... Sevgini icazə verməyibdir, əlhamdülillah, onu da Allah Taala yetirdi inşallah. İndi bir şey deyəcəm, o günlər bizim verilişimizdə fars dilində bir mahnı oxundu. Dedim, avazınız gözəl idi, Şəhlə xanım oxudu, salamlayıram Şəhlə xanımı. Dedim, avazınız gözəl idi Şəhlə xanım, melodiya da çox gözəl idi. Mən anlamadım söhbət burada nədən gedir. Amma başa düşdüm ki, bu çox gözəl bir mahnıdır, gözəl bir mahnıdır. Və düşünürəm, gör ki, xaricində sizin sevən insanlar da eynən bu cür qulaq asır bizim mahnılara. Mən bir neçə dəfə rastlaşmışam bu halla. Demək, bir dəfə danışmışdım, istəyirəm eşitməyən tamaşaçılarımız da inşallah. Demək, Özbəkistanda konsertdən çıxırdıq, artıq səhnəni bitirmişdik, çıxdıq. Bir nəfər yaxınlaşdı, Azərbaycan dilində danışırdı mənlə. Mən də soruşdum, adətdir də, yəni bizdə çox istifadə olunur, Azərbaycanın harasındansınız? Dedi ki, mən Azərbaycanlı deyiləm. Dedim, necə Azərbaycanlı deyilsiniz? Mən Azərbaycan dilində çox rahat danışırsınız, səlis danışırsınız. Dedi, sizin mahnıların sözlərini daha da yaxından tanış olmaq üçün, daha da diqqətlə qulaq asıb başa düşmək üçün Azərbaycan dilini öyrənməyə getmişəm. Başa çıxdım. Söhbəti daha qıdalamaq ehtiyac yoxdur burada. Yəni, Zeyri mahnılarını başa düşmək üçün dünyanın obru başında hansısa bir insan Azərbaycan dilini öyrənir. Nə qədər gözəl bir şeydir, nə qədər gözəl bir duyğudur. Əlbəttik. Allah hər zaman sizi belə sevdirsə. Bahəm, sizlə bahəm inşallah. Mən yalnız sizə bunu arzulaya bilərəm. Çox sağ olun. Çünki Zeyri Mehtizadə adı, biz Alanya'ya getmişdik. Mən tamaşaçılar çox gözəl tanıyırlar. Bilirlər ki, mən heç bir zaman nə isə yalandan söyləmərəm, ürəyimdən də gəlməsə demərəm.
Demek biz gitmiştik Alanya ve emektaşlarımız buradadılar. Mənim çalışan emektaşlarımız hamısı buradadılar. Şahitler burada. Şahitler buradadır. Biz Alanya'ya gittik. Gittik alışverişe çıktık. Konserte gitmiştik orada. Naneli verişine çok güzel, mühteşem bir konsertimiz oldu orada. İzeyir, hara getdiyse sizin səsiniz geldi. Demek gelmişim, gibişim mağazaya. Orada satıcı deyir ki, bəs bu Azərbaycanlı sənətçidir, sizin sənətçidir. Biz deyirik ki, Üzeyir oxuyur, özümüzə nasıl olmadı. Üzeyirin təsiri. Neyse, insana da oradan çok qəribə bir şey gəlsin. Bununla özümdə rastlaşmışam. Ardasa getdiyimiz yerdə qonaq əyləşmişik, hansısa bəli ölkədə. Işıq Forda maşınlar diyananda görmüşüm, orada da elə bilmişəm ki Azərbaycandayım, orada da səsim gəlir. Öz başınıza da gəlib. Öz başıma gəlib yani o mənim ki. Ne maraqlı bir duyurdu. Əlbəttə, yani ilk dəfə çox mənə də təəccübləndirdi ki, əyləşmişik, çay içirik, hava da xoş hava idi yani, yay havasıydı. Haradaydı, hansı ölkədə idi? Qazaxıstanda. Özdə hələ biraz bizə də acıq verə-verə getdi, heç bilmiyordu ki. Mahnı oxuyan oğlan acıq. Saxlayadınız da başta dediniz. Biraz da özlərini görsə də mahnıya xod verdilər, getdilər. Çok maraqlı bir duyğudur. Çok gözəldir. Elbette bir de ki, bu keçən il mən Ərəb ölkələrinə getmişdim. Orada bir de Aysel'in mahnısı, yandırdın qəlbimi. Aman, o var, yandırdın qəlbimi. Aysel, yani çok yerde o mahnını eşittim ben. Salamlıyorum bugün Aysel Kanlı'dan. O mahnı Türkiye'de de Aysel'in ifasını çok sevildi. Ve ülke haricinde Ərəb ölkəsində o mahnını eşitmiştim Aysel'in ifasında. Bəli, gəlirdi səsi her yerde. Birlikte İzəmət Sadi'den hemen o mahnı gəlir. Yaxşı olar. Yaxşı olar. Yaxşı olacaq Aysel. İnşallah, inşallah.
sağ ol, sağ ol. Teşekkür ederim. Sağ ol, ben çok sağ olun. Çok teşekkür ederim. Ben çok teşekkür ederim. Siz necə yapacağını çalışıyorsunuz? Ha, arada biraz yadırgamışam, belə deyelim. Ha. Çünkü aranjör... Ama bu demek değil de bugün biz istesek siz bize bir şey ifa eləyərsiniz birazdan. İfa eləyərəm. Efirde yani, axırda. İfa eləyərəm inşallah. Aa, siz de güzel ifa eləyir. Ben bir de böyle şeylerimi gördüm. İnanın ki, bu pille pille sizi tanıdım da. Yani baktım, dedim ki, ola bilməz siz ifa eləyirsiniz. O fikirləşim yox, nədən də olmasın. Çünki yalnız bir gözəl musiqiçi musiqinin ritmini, nəbzini bu cür tutub bu qədər uğur qazana bilər. Mən sizə deyim ki, siz o canlı ifamı görmüşdünüz. Canlı ifamı görmüşdüm. Yəni, Elgizim Elişiddə. Həmkarımız Elgizim, bəli. Elgiz müəllimin verilişində. Bununla rastlaşmışsınız. Ama siz mənim canlı ifamı heç bir verilişdə, yəni, oxumaqdan gedir, onu eşitməmsiniz. Yox. Bugün qismət olsa inşallah, üzümüzə yaxşı baxsanız. Hələ ki, yaxşı gedir şey. Bu canlı ifadan burada istəyirik bir... Aa, canlı ifa edəcəksiniz. Qismət olsa, tamaşaçılarımız için hədiyə eləyim. İlk canlı ifam da verilişdə təsadüfən gəldi, sizin verilişə qismət oldu. Mən bir də istəyirəm ki, üzümüzə gələn dekabr ayının 31-də Dünya Azərbaycanlıların Həmrəli Günü münasibətlə təbrik edeyim. Bəli. Təbrik edirəm inşallah. Həmişə həmrəy olaq, həmişə bir olaqım inşallah ki. Səs sorağımı da eşidirəm. Dünyanın bir çox yerlərindən onlar da sevinirlər. Bir də görürsünüz ki, videolar göndərirlər ki, biz sevinirik ki, Azərbaycan mahnısını burada tez-tez eşidirik. Mən də sevinirəm, onların sevincinə qoşuluram, bir daha təbrik edirəm. Mən bir şey söyləyəcəm. Üzeyir, mən bu ixtiyarım yoxdur, bunu mənim işim olmadığı üçün, bunun ixtiyarım yoxdur o adamın adını çəkim. Amma ki, Üzeyir Mehdizadənin çox sevdiyi sənətkarlardan biri ilə xanəndədir, iş birliyi olacaq. Çox maraqlı bir iş birliği olacaq. İnşallah. Bilirəm ki, o da böyük bir sevgi ilə qarşılanacaq. İnşallah. Bunu mən Zöyrün özünə söyləmişəm, əmin ismi. Salamlayıram buradan özü də bizi izləyirsə ya. Üstü örtülü də olsa salamlayıram. Bəli, üstü örtülü də olsa salamlayıram. Bəli, təklif də o insandan gəldi. Mən də... O, fərq etməz. Əsas odur ki, yaxşı fikir olsun. Bəli. Bilirsiniz, arada anlaşılmamazlıq olur, biraz səhv başa düşülür. Əslində, təklif o insandan gəlibsə, yəni, iri addımları o adam atıbdır. Bəli, bəli. Yəni, bəzən görürsünüz, kənardan elə fikirləşirlər ki, filan kəs, filan kəsə deyib oxuyaq. Elə deyil. Təklif o insandan gəlibsə, demək, bu iri addımı nəyə görə deyirəm? Aha. Demirəm burada, yəni, təvəzzükarlıqdan danışmıram. O öz yerində, o bəli. Ayrı. Amma iş baxımından fikir onundur. Artıq sabah o iş gözəl nəticə verəndə... Bəli. Bu fikir kimin idi? Bəli, ona aid. Sualını verəndə, bəli, o adam olacaq. Ona və gözəl bir şey olacaq, mən buna əminəm. Çünki elə gözəl bir sənətkardan gedir ki, söhbət sadəcə özü açıqlayar. Mən başqasının sirrini açıqlaya bilmərəm. Sadəcə söylədim ki, belə bir proyekt olacaq. İnşallah, tezliklə gözləyirik. Ölüm sürdük gülə gülə Göz yaşımızı silə silə Bilə-bilə Biz əmbəldən düz etmədik Ömür sürdük gülə-gülə Göz yaşımızı silə-silə Səhv eylədik bilə-bilə Biz əmbəldən düz etmədik Biz əmbəldən düz etmədik Başlangıcdan səhv etdik Necə gəldi elə getdik Yaxınları çox incitdik Biz onları eşitmədik Biz əmvərdən düz
yeter isim adı. Haddi aştıkça dinmedik, geleceği düşünmedik. Biz evvelden düz etmedik, hakikate isinmedik. Hatta aştıkça dinmedik, geleceği düşünmedik. Biz evvelden düz etmedik, hey, biz evvelden düz etmedik. Başlangıçtan sehvettik, nece geldi ne gitti. Yakınları çok incittik, biz onları eşitmedik. Biz evvelden düz etmedik. Yakınları çok incittik, biz onları eşitmedik. Bəli, söz, musiqi, bəli. Bu başqa janrdır. Bəli, çalışırıq da, çalışırıq inşallah ki, yavaş-yavaş tamaşaçılarımızın gözlədikləri və gözləmədiklərini təqdim edək. Mən sizin bu ilə ifanınızı çox sevirəm. Çox sağ olun. Babam, sənsiz yollardayım da, onu aşaqda. Uğurlarından baxaq sujetə. Sensiz yıllardayım, özge bunlardayım, gönle hallardayım, sensiz yollardayım. Hərənin öz naxışı var bu yer üzündə. Bizim qəhrəmanın da qismətinə gənc yaşından parlayıb sevilmək yazıldı. Özünün də gözləmədiyi şöhrət gəlib onu tapdı. O sakitcə işini gördü. Sədası isə hər yana yayıldı. Bak, güzəldən doyma olar mı? Ya, bu güzəldən doyma olar mı? Bak, bu güzəldən doyma olar mı? Ben arxasınca bunun çox düşdüm, addım, addım. Çoxlu qınaqlara, hətta tənələrə tuş gələn gənci heç nə sındıra bilmədi. Bəzən həddini aşan tənqidlərlə üzləşsə də, hər zaman təmkinini qorudu. Bu xasiyyəti onu tamaşaçıların gözündə daha da ucaltdı. Uğur da onu addım-ba-addım izlədi. Sorağı sərədləri açdı. Türkiyə, Almanya, Rusiya, Özbəkistan, Qazaxıstan, Ukraynada dəfələrlə konsertlər verən sənətçi böyük coşquyla qarşılandı. Hər dəfə səhnədə sevənlərindən istilik, doğmalıq görən Üzeyir Mehdizadə daha da ruhlanıb tutduğu yoldan dönmədi. Onun hədəfi böyük auditoriyaya səsini çatdırmaq idi və o, öz məqsədinə gözlədiyindən də tez çatdı. Özü də fantastik göstəricilərlə. Yok mu?
yazılarının taliyini kiməsə etibar etmir. Düşünür ki, başqasının yazdığını heç cür ürəklə ifa edə bilməz. Çünki o, oxuduğu hər kəlməni ruhunun süzgəcindən keçirib yaşamalıdır. Özü yaşamalıdır ki, başqalarına da yaşada bilsin. İstər tək isən xoşbəxt olasan deyən aşiqin naəlac diləyini, istərsə də əlvida keçmişim söyləyən yarın küskünlüyünü, vəfasızlığını. Lap istəsən buralardan gedərəm, tək isən xoşbəxt olasan. Coşku! Bu sevgi, bu məhəbbət, hər zaman qismətiniz olsun. Sağ ol, sizlə baxam, hər kəs üçün xeyirli işlərində uğurlar arz edirəm. Ümumiyyətlə, Azərbaycanlı balası olaraq dünyada bu qədər isminizin tanınmağına mən də bir Azərbaycanlı olaraq yalnız sevinə bilərəm. Çox sağ olun. Həqiqətən də bu çox sevindirici bir aldı. Və Üzeyir, necə düşünürsünüz? Bir dəfə neçə il bundan öncə gün keçirə gələndə Üzeyir dedi ki, mən bir stil var, o da Üzeyir Mehtizadə stilidir, bu mənim öz stilimdir. Bu stil yalnız sizdən mi olacaq, yoxsa ki bundan da davam edəcək, başqaları davam edəcək? Bu demək olar ki, çoxdan başlayıb davam etməklə, yəni hətta çoxalıb. Çoxalıb? Çoxalıb, düzdür, tam özü olmasa da. Bənzədirlər demək olar. Yəni, aranjmanlarından, sözlərindən, musiqilərindən tərz olaraq hiss edirəm ki, çoxalıbdır. Amma bu vəziyyəti gördükcə, mən çalışıram ki, indi Allah hamını şınavan diləsin, heç kimə irad bildirmirəm. Çünki bilirsiniz necədir? Tələbat nəyədir? Bəzi sənətçilər də baxır tələbat nəyədir, onun üzərində çalışır. İndi bugün tələbat bu janra, belə tələbat varsa bu tərzə, onlar da istəyirlər ki, işləri dayanmasın. Mən həmişə demişəm, yəni bu işi salamat, səliqəli şəkildə davam edən hər kəsə uğurlar arz edirəm. Amma bir də görürsünüz, elə hallar olur ki, çox səliqəsiz şəkildə eşidirəm. Onda baxmayın da, çünki zəhmət çəkirik. Bir janrı, bir yenilik ərsiyə gəlmək üçün nə qədər fikirləşirsən, nə qədər dəyişiklər edirsən. Nə qədər mübarizə aparmışam, ondan danışıram. Bəli, bəli. Mən hələ pərdə arxası olan işlərdən danışıram. Gecə səhərə qədər yatmırsan, axtarışda olursan, bu aranjmana qədər. Bir dənə şey deyəcəm, bu yaxınlarda Acun, yəni Türkiyə mediasında hər kəs bilir ki, Acun Özalının nə qədər gözəl proyektləri var. Biz izləyirik Türkiyə telekanallarını. Bu yaxınlarda bir gözəl bir intervi verib, müsahibə verdi. Dedi ki, mənə nəyisə götürəndə, nəyisə mən maddi nəyisə uğrayanda o qədər pis olmuram. Amma fikir hırsızlığı olanda mən orada bitdiyim nöqtədir. Yəni, bu mənə elə gəlir ki, o Acunun sözlərdir bu. Digər uğurluqdan heç də az uğurluq kimi sayılmır, hesab olunmur. Yəni, bir ideya yaranırsa... Bəli, burada yəni... Bunun da uğurları varsa... Paxıllıq yaxşı şey deyil. Ümumiyyətcə də yenə də deyirəm, mənim üçün xoş olar, daha da geniş olar, amma səliqəli vəziyyətdə və bir də elə hallar olur ki, bu yaxınlarda Namiq mənə salamlayıram. Salamlayıram sizə burada, Namiq əlim. Mənə bir söz dedi, Üzeyir, sən hiss eləmirsən bəlkə də, bir çox adamlar ifa eləyir sənin tərzində. Oxusunlar bir şey, mən də nə deyirəm ki, çox gözəl. Amma deyir, adamlar var ki, artıq yadlarından çıxardırlar ki, bu tərs sənə aiddir. Yəni, elə eləmək lazımdır ki, deyir sizə, birbaşa stol qarşıq oğurlamaz. Yəni, bunu arada etiraf eləmək lazımdır ki, məsəl üçün, bu ilk dəfə necə olur? Üzeyirdən mən bunu ideyana götürdüm və bunu davam edirəm və bugün hər şey belədir. Mən demirəm, yəni bunu efirdə elan eləsin, etiraf eləsin. Bilirsiniz, arada olur ki, həmin adamlara deyəndə ki, məsəl üçün, bu tərz, bilirsiniz də,
Bir de görürsünüz ki, həmin adamlar az qala narazıçılıq eləyir ki, yox, mən məsəl üçün... Bir şey deyəcəm sizə, mən adicəli plagiat işidirəm, hamısı bilir də mən xasiyyətmə, deyirəm ki, demə, de, nə olur, xahiş edirəm, özüm içimdə, özümdə ikinci bir nanə mənə deyir ki, demə, görürəm, yox, dayana bilməm, deyirəm ki, bu plan mahnı deyir, bunu deyə, çünki bu nə olar ki, nə var ki burada, bunu söyləmək lazımdır. Bunu əslində ifaçı özü deməlidir, haradansa. Məsəl üçün, məndən bu yaxınlarda Sizlə danışırdım, bilmirəm kimlə danışırdım o mahnı barədə. Hə, siz dediniz ki, o mahnınızı eşitməmişdim. Yox, mən də sizə dedim ki, Nana xanım, biləsiniz ki, o mahnı mənim Akşı deyil. Akşı Fatihindir. Bəli, o mahnı Akşı Fatihindir. Bəli, salam edirəm. Yoxsa, amma siz elə bilirdiniz ki, siz və bir çox tamaşaçı elə bilirdiniz ki, o mahnı mənim mahnımdır. Bəli, mahnımdir. Sənsiz yollarda emansına gedəcək. Mən bunu sizə dedim ki, yəni çünki adamın haqqı var, zəhmət çəkmiş o mahnını. O mahnı Akşın bəy bir neçə illər bundan qabaq oxuyub, Aha. üstündən bir 10 ildən çox keçər bəlkə də. Mən sizin ifanızı eşitdim, çox bəyəndim. Siz eşitdiniz, amma bu da mənim borcumdur ki, kimisə haqqını yerə vurmayam deyə. Mən etiraf edəm ki, bu mahnını siz dediniz, çünki sizin mahnınız, dedim, yox, bu mənim mahnım deyil. Mən ifa eləmişəm, amma mahnı Akşın bəyindir. Amma mən bir dəfə firdə şiir söyləmişdim, deməyəcəm kimin şiiri idi. Demək, şeiri söylədim, bitdi və bir nəfər vardı ki, demiş ki, bu şeiri mən yazmışam. Çox əziz insandıyım, mən onu adını çəkməyəm, dünyalar qədər xətini çox istədiyimiz insanlardandır. Mən efirdə şeiri deyirəm. Mən də bir şeir sevdimsə, hələ deyərəm. Dəli işlən şeir var idi o vaxt deyəyim. Elə onlar da deyəndə eyni şeirlər deyirəm, çünki bugün də. Sevdiyim iki şeir var, onların içində bir dənəsi. Demək, bir gün bir mənim tədbirdir, bir nəfər mənə yaxınlaşdı, dedi, mən sizin həmkarınıza, mən həkimə. Dedim, aha, dedim, bəs efirdə filan şeiri deyirsiniz, ha? Dedim, bəli. Dedi, göstərdi mənə ki, bu şeiri filanıncı ildə mən tələbə olanda yazmışam və mənə deyilən şeirin əlası da, yəni daha ali forması, amma həmin şeirdir də. Dedim, ola bilməz. Necə ola bilər belə bir şey? Mən ən sevmədiyim bir şeydir ki, kiminsə adına olmayan bir şey. Dedim, necə ola bilər? Dedi ki, hə, bəs belə. mənim şeirimdir bu. Yıldım əmin adamı, deyirəm ki, bəs yadına gəlirmi mən bu şeiri söyləndi, sən söylədin mənimdir. Deyir, aha, dedim, bəs axı sənin, bəs bu flankəsin şeiridir. Aa, dedi, səhv salmışam. Vay, vay, vay. Şeirlə şeiri səhv salmaq olur? Bilmirəm, hələ səhv salmaq. Bilmirəm, bunu da görmüşəm, yəni nə deyim ya. Sonra dedim ki, sonra o şeiri həqiqətən əzbərlədim, bu yaxınlarda o şeiri söyləyərəm. Yenə iki vərəq idi haradasa, mənə yalnız bir vərəqi söylənmişdi, mən də onu eşidən kimi əzbərləmişdim. Qısa fasiləyə bağlanır, qısa fasiləyədən sonra Üzeyir Verişin əvvəlinə söz verdi ki, canlı ifa edəcək. Canlı ifa gələcək Üzeyir Müsvadədən, qısa fasiləyədən sonra.
İstəyirəm ki, tamaşaçılarımız bir bu gözəl musiqiçilərimizi alqışlasınlar. Respublikamızın gözəl musiqiçiləri gəlir. Respublikamızın ən gözəl musiqiçiləridir. Mən hər birinə təşəkkür edirəm. Samir, adaşlardır, kisiyyən dayanıqlı. Mehdidir, onlar Eyyubdur və Ramin, Elşad müəllim. Sizə də təşəkkür edirəm. Çox sağ olun. Çox təşəkkür edirəm. Əlbəttə ki, bilirsiniz, mənim üçün də xoş oldu ki, bugün bu cür gözəl sənətkarlarla, yəni sənətçi başqa bir şeydir, amma sənətkarlarla bir yerdə bugün efirdə canlı ifa elədim. Sizə sürpriz eləyim də, hər zəfə siz təəccübləndirməyəcəksiniz ki, bax oradakı musiqiçilərin adını çəkdiniz də, hə? Və istəyirəm ki, musiqiçilərimizin adını çəkdim, hansı ki, bizi master olaraq bizim işlərimizdə dəstək olan Cavid bəyə də təşəkkür edək, çox sağ olun. Cavid sənətkardır, səhsiz olun Cavid. Məşəllər, bu gözəl səsləndiyə görə də Cavid bəyə təşəkkür edək. Amma burada mənə çox doğma olan bir insan var. Onun ifalarına, ümumiyyətlə sizin ayrı-aralı hər birinizi uzun illərdir ki, tanıyırıq. Azərbaycan xalqın sizə olan sevgisi, rəğbəti sonsuzdur. Həqiqətən bu gün gözəl sənətkarlarla gəlmişsin, hər öz işində sənətkardır onlar. Amma Samirdən danışacağım, mahnı gəlsin. Mən bir şey söyləyəcəm, əlbət tamaşaçılar. Demək, mən
Mənim mahnılarımın hamısı Türkiyədə musiqi alətləri ifa olunub və bunlar tamaşaçılarla danışmışam. Amma Samirin ifasına o qədər vurğunam ki, klarneti mən Samiri bizim Azərbaycanlımız, bizim əzizimiz gözəl sənətkar Samir. Var olasın, sənin ürəyin tamamilə bambaşqadır. Yəni nə deyim? Mən istəyirəm ki, mən də bildirim ki, bir mahnılarımın bir çox mahnılarımda nəfəs alətlərini ifa edən elə mənim də mahnılarımda Samirdir. Yəni mən sizdən geri qalmıram. Təşəkkür edirəm. Və adaşı Samirlə də işləmişik, çalışmışıq. Samir, bəli, o sənətkardır qarmonda. Yəni Samir müəllimi tanımayan yoxdur və mən bilirəm ki, ümumiyyətlə musiqi aləmində indi hal-hazırda sizi görənlər bilirlər ki, yəni bizim tamaşaçılar üçün bunları danışırıq. Mən inşallah ki, arzu edirəm ki, indi ilk çıxışımızdır. Elşad müəllim, Ramin bəy, Eyüb bəy, Samir bəy, yəni bəylər, adaşlar, Mehdi bəy. İlk çıxışımızdır. İnşallah ki, inanıram ki, ardıcılıqla olar. Mənim də haradakı çıxışlarım oldu. Dəvətlərimi yerə salmazlar. İnşallah gələrlər. Başda Elşad müəllim olmasın. İnşallah, demə bərabər görəcəyik. İnşallah. Konsertlərimizi, çıxışlarımızı. Artıq məşqlərimiz başlayıbdır inşallah ki, hazırlaşırıq. Canlı ifalarla konsertlərimiz, çıxışlarımız olsun. Çox xeyirli olsun dostlar. Sujetimiz indi gələcək. Üzeyir Mehdizadənin şahlığı maraqlıdır və səhnəyə gəlişi. Balaca Üzeyir baxırıq indi. Kimi əlinə çanta götürüb məktəbə yollandı. Tək qayğısı müəllimlərinin gözündə seçilən şagird olmaq idi. Nə birgə oxuduğu, deyib güldüyü sinif yoldaşlarının, nə də ki ona dərs deyən müəllimləri təsəvvür belə etməzdilər ki, bu bəstəboy, sakit, biraz da qapalı oğlan vaxt gələcək nəinki Azərbaycanda, eləcə də vətəndən kənarda məşhurlaşacaq. İdman müəllimi olan atası Bəxtiyar kişi yeganə oğlunu da məhz gələcəyin idmançısı görmək istəyirdi. Üzeyirin ürəyində isə böyük arzuların kiçik qığılcımları alovlanırdı. O fərqində belə deyildi ki, qarşıda onu necə çətin yol gözləyir. Yeniyetmə yaşlarından meyxana deməyə başlayan Üzeyir Mehdizadə artıq 14 yaşındaykən Ağlamazdı Gözlərim adlı ilk albumunu çıxarır. Ağlamazdı gözlərim, sənin üçün ağlarım. Fortepiano sinfini bitirən gənc toylardan əldə etdiyi qazanc və ailəsinin köməyi ilə şəxsi studiyasını açır. Meyxana üslubunda daha iki albom hazırladıqdan sonra növbəti O Mənim Olmalıdır adlı albomu ona məşhurluq gətirir. O mənim olmalıdır, ya heç kimim olmamalı. Ona məndən başqa o kimsə nəzər salmamalı. Məni tanıdan ağlım, daha sonra musiqilərim oldu. Uğurlarımın ilk səbəbi isə həvəsdən düşməməyimdir, deyir Üzeyir. Estrada ulduzumuz Aygün Kazımova ilə oxuduğu duet də böyük səs soraq doğurub, onun sənət taleyində dönüş yaratdı. Onu müğənni görmək istəməyən atası oğlu hər söz hücumuna məruz qalanda məyus olub efirlərdən uzaqlaşdırmaq istədi. Üzeyirin həyatında elə məqamlar oldu ki, o hətta aylarla telefonlarını söndürüb gizlin bir güşəyə çəkildi. Bütün əlaqələrini doğmalarından üzüb özünə qapıldı. Evet,
Çox gözəl hazırlanmışdınız. Kim də zəhmət çəkibdi bu süjetdə. Onlara təşəkkür edirəm. Könül xanım, Muxtar qızı və Cümrxan. Bir uşaqlıq şəkli ilə başladı süjet. Bir uşaqlıq şəkli bir də gəlsin efirə. Bizim neçə yaşınız var burada? Əslində yaşım dəqiq bilmirəm neçə yaşım. Çox şirinsiz burada, çox. Heç soruşmamışam. Elə bir portret çəkilib. Həddindən artıq çünki nə bilim. Obraz var üzünüzdə. Maraqlı bir simanız var orada. Çox gözəl bir şəkildə. Zeyr, insanı uşaqlığına götürən məqamlar var. Mənim məktəbim götürür. Məsələn, gedirəm məktəbin qabağına. Elə oradan uzaqdan elə bilirəm ki, anam bizi səsləyir, evə gəl. Nə bilim, bu tərəfdən yadıma düşür, sinif yoldaşımız Vəfa, axı bu binada qalır, Vəfa buradan salamlayıram. O gözümün qabağına gəlir, o gözümün olsun. Yəni, məndə belədir. Sən uşaqlığına nə götürür? Qoxub ola bilər. Deyəsən, haradasa 11-12 belə olardı. Və ən çox o köhnə evinizdə nə həsrətinə yaşayırsınız? Ailə tam idi onda. Bütöv idi. Fanaqlarınız necə ağlayır? Təbii ki, o köhnə evdə də mənim də yaşadığım çox məqamlar olub. Hətta elə məqamlar olur ki, evdə. Biz onların izini belə götürmək istəmirik o evdə. Əgər bu əşya burada qalırsa, o əşya orada da qalmalıdır. Əgər kimsə o əşyanı qoyursa və o əşyanın sahibi, o əşyanı qoyan insan həyatda olmursa, sonra biz istəyirik ki, o elə əşya orada, çünki onun ətrini, onun qoxusunu, onun nəfəsini oradan alırıq, yəni o evdən alırıq. Evin dili, ağzı olmasa da, bax, belə bir sirli bir qüvvəsi var. Və biz oradan köçəndə mən, İnanın mənim səmimiyyətimə, neçə dəfələr getmişəm, səhvən qapını döymüşəm. O insanın özünə asılı deyil axı, elə bir məqamdır ki. Və mən deyirdim ki, bircə dəfə mənim heç olmasa öz otağımı görəydim, öz otağımda oturaydım və o otaqda, o həmin evdə yaşanan bir çox hadisələr var. Necəsə dedim, anamın uşaqlıq səsi ilə mənim yadıma düşür, o ki, nə bilmək, insanın yaddaşına nə ola bilər, başqa, yəni o xatirə ola bilər də. Hətta adam o qədər fikirləşir ki, yatırsan, yuxunda görürsən ki, yəqin sizin də başınıza gəlib, o evdə, həmin evdə çox tez-tez olur. Tez-tez görürsünüz elə yuxula? Çox tez-tez. Doğrudan. Çünki ən çox arzuladığım da olubdur. Fikirləşmişəm ki, həmişə imkan olsaydı, o evi təzdən alardım. Bir az deyəsən, evə əlavələr eləyiblər. Eşidəndə xoşuma gəlmədi hətta. Yəni, bu da hal-hazırda evi başqası ola-ola xoşuma gəlmədi. Evdə dəyişiklik elədiklərinə görə biz.
ən çox insanın yaddaşında qoxudur qalan. Mən belə düşünürəm. Bəlkə bu evdə bizim elə o yadda saxladığımız qoxu yalnız o evlərdə qaldı elə. Bir çox şeylər var. Səhər o stəkanın içində çayı qarışdırmaq, o stəkanın səsi, o qaşığın stəkana dəydiyi səs. Yəni, o səsə oyanardıq biz. Artıq ailə bir yerə gələrdi səhər yemək üçün. Çox şeylər var burada. Təbii və səmimi bütün xoşbəxtliklər var burada. Sizcə, sizin yaradıcılığınızda, məhz o yaşadığınız vaxtsız ayrılıqdan sonra, məhz ananızdan sonra, Allah rəhmət etsin ananıza, Allah bütün analara can sağlığı versin, həyatda olmayanlara Allah rəhmət etsin. Bilirəm ki, onun ruhu buradadır və o şaddır, ruhu şaddır ki, sizin kimi gözəl bir övladı var. Çox tərbiyəli bir insan var qarşımda indi. Çünki biz onun, yəni biz sizi, mən öz payıma deyirəm, bəlkə başqasının fikir, mən özümlə danışıram, öz payıma, mənəm aparıcı bu verişdə, öz payıma danışıram bunu ki, mən kimi görərəmsə, hər dəfə deyirəm ki, nə qədər tərbiyəli bir insandır və inanın qarşımdakı kim də olubsa, hər kəsə deyib ki, doğrudan da çox başqa bir uşaq, necə tərbiyəli bir insanda. Yəni, bunu siz qazanmışsınız və bu sizin valideynlərinizin verdiyisə tərbiyədir. Atanız da gözəl bir idmançı. Bəli, idman müəllimi. Daha hazırda da idman müəllimi işləyir. Orta məktəbdə dərs deyir. Birdən görürsünüz ki, onun üstündə də atam danlayır ki, deyirlər ki, müəllim, siz idmançı belə... Mən biraz yeməkdə zəifəm, bu çoxdandan belədir, yeməyə çox meyilli insan deyiləm. Yəni, necə deyərlər, yaşamaq üçün yeyir. Hiss olunur. Ona görə arada görürsünüz ki, danlayır ki, bir yeməyinə fikir ver, yuxuna fikir ver. Görən deyir ki, müəllim, siz maşallah canlısınız, o biraz sizdən zəif görsəndir. İndi deyirəm, müəllim, siz idmançı olmuşsunuz, mən də musiqisi olmuşam. Dəyək, sizin kimi çətimdə, axı bundan sonra mən də musiqini kənara qoyub gedib idmanla məşğul ola bilmərəm ki, gəlim sizə çatım. Arada zarafat deyirəm. Zeyr, atanız, bilməm, ölkə xaricinə gedir, yoxsa yox. Mən də bilir nə qədər, bilir də təbii ki, o qədər, bu, bilirsiniz, bilir başqa məsələdir. Bunu bir də var hiss etməkdir. İndi mən bunu dəfələrlə görmüşəm, deyir ki, xaricinə, mənə... Konsertlərimin birinə, Türkiyədə olan konsertlərimin birinə deyəsən getmişdik. Gedib birinə yoxsa ikisinə gedib. Və o izdihamı, o coşqunu gedib. Bəli, bəli. Bilirsiniz, buna etiraf eləmək lazımdır ki, bütün konsertlər anşılaq keçə bilməz. Bəli. Yəni, o konsert ola bilər ki, elə bir günə düşər, elə bir təşkilatçılıq olar ki, konsertdə haradasa zəif ola bilər konsertin gedişatı. Bir yandan da təsadüf elə olub ki, o gözəl keçən konsertlərimin üstünə gedib çıxıbdır. Qismət, həmişə bilirsiniz, çünki bilmirsiniz, gedirsiniz qarşıda nə olacaq. Və siz səhnə çıxanda atanızı görmüşsünüz orada. Çünki çox insan olanda adam gözü, səhnənin o avrası da var axı. İnsanı alır. Olub, olub. Sizin özü qətdiyiniz, o Özbəkistandakı konsertin iki nəfəri idi, Zal? 5000. 5000. Bəli. Mən Heydər Əlibadına saradı, səhnəyə bir dəfə çıxdım. O istərsəməz, o həyəcan alır adama. Nə var, burdan kameranın qabağını danışmalar. Sən üçün, inanın ki. Amma mən sizə bir söz deyim, maşallah, elə qarşıladılar ki, mən sizə deyim ki, mən səhniyə çıxmamışdan qabaq həyəcan var idi. Amma səhniyə çıxandan sonra elə qarşıladılar ki, elə bildim ki, ən yaxın adamlarım oturubdur. Yəni, o qədər isti münasibətlə qarşıladılar. Elə bildim, zalın hamısı tanıdıqlarımdır. Amma halbuki ölkədən kənarda... başqa bir ölkənin vətəndaşları. Atanız neynirdi? Atanızı görürdünüzmü oradakı reaksiyanı? Bu konsertdə deyilirdi, Türkiyədə olan konsertlərdəndir. Əlbəttə ki, haradasa qürur hissini hiss eləyirdim. Amma məni arxayın eləməyə çalışan adam deyil. Çünki maşallah özü də savadlı adamdır, müəllim adamdır.
heç nə də çalışır ki, mən arxayın olmayayım. Çalışır ki, işlərimdə də. Yəni, düzdür, arada türkçülər demiş, moral verir, həvəs verir. Amma tez-tez nə lazımdır, tək yəni, musiqidən getmir söhbət. Bu, ümumi həyatımda da gedir ki, məsəl üçün, bunu bir yadına sal, bunu elə, bunu. Yəni, sən hər şey əladır, hər şey gözəldir. Yəni, bu sözü çox az-az deyir. Yəni, onu o sözə az üstünlük verir. Ümumiyyətlə, müəllim övladlarında müəllim-şagird münasibəti olur öz övladları ilə. Bəli. Bunu mən neçə müəllim övladı rəfiqəmdir, soruşmuşam, eyni münasibətdir. İndi sizə bir məsələni də deyim. Məktəbdə atam mənim müəllimim olur. Mən elə uşaqlıqdan müəllim deyə-deyə, indi də müəllim deyirəm. Pardon, gör necə istəyirəm. Yəni, danışanda deyirəm, müəllim necəsiniz, beləsiniz. Valla, elə, yəni, həqiqətdir bu. Çox qəribə bir şeydir, deyir bu. Ümumiyyətlə, müəllim uşaqlarında valideynləri əgər müəllimdirsə, fərq etməz, atası yoxsa anası. O münasibətdə ailədə şagird, müəllim qabağında necə oturursa məsələ? Bir dəfə telefonla danışırdım dostlarımızın yanında. Dedim, müəllim, baş üstə, müəllim, gəlirəm, narahat olma başına. Haradasa düzdür, baş üstə deməyə bilir, yəni çox belə əzildim, büzüldüm, necə deyərlər. Dostlarım biraz mənə belə təəccüblə baxdı ki, bu müəllim kimdir axı sən buna deyirsən, bu qədər əzilmirsən, büzülmirsən, deyir, atam deyir. Deyir, müəllim deyirsən, deyir, görəm bu kimdir, Üzeyir bəy axtarın, baş üstə, mənə baş üstə. Allah can sağlığı versin sizə, salamınız ki. Anasız həyat zindan kimidir. Boynunu kəsən zincir kimi ürəyini didib parçalayan yara bir ömür boyu qan ağlar. Ha çırpınarsan ki, azad olasan, bacarmazsan. O da həyata gözünü açıb, başının üstündə həzin layla deyən anasını gördü. O ana ki, gecəsini gündüzə qatıb, sevgisini, qayğısını, nəvazişini bir dəm belə ondan əsirgəmədi. Üzeyir 18 il anasının şəfqətli nəfəsi ilə qızındı. Qızını nişanlayıb gəlin köçürməyə hazırlaşan ana 49 yaşında qəfil ürək tutmasından vəfat etdi. Nə balalarının toyunu gördü, nə də oğlunun uğurlarını. Daş daşı qoydurdum bugün üstünə. Bu daşla torpağın üstünü bağladım. Dayanıb qıraqdan baxdım püstünə. Mən dura bilmədim ana, ağladım. Anasız qalan Üzeyir bütün hisslərini kəlmələrə çevirib, taleyin ən ağır günündən söz açdı. Özü də 8 Mart Qadınlar günündə. Sən təndir başında çörək yanardı. Əllərin istidən bişib yanardı. Mən yarısını yeyib yarısını atanda, anam təndir kimi alırlardı. Hər səhər deyərdin şirin süddən iç. Özün isə çayını qəndsiz içərdim. Mən indi anladım bunları çox gec. Sən mənim yolumda candan keçərdin. Anasızlığın nə demək olduğunu, bağrını yaran umsuzluğu dilə gətirən oğul xəyalən anası ilə dərdləşib ağrısını, acısını, uğurlarını bölüşdü. Analı günlərinin heç nə ilə əvəz olunmayacağını ürək ağrısı ilə pıçıldadı. Anasız qalıbdır bu ev, bu mətbəx. Özümə çay süzüb yemək yemişəm. Gecələr yuxudan durub mən bədbəx çaşaraq atama ana demişəm. Çaşaraq atama ana demişəm. Məsum vaxtlarının ən məhrəm xatirəsinə çevrilən analı günlərinin xəyalı ilə ovunan, ruhən hər zaman özünü onun yanında hiss edən Üzeyir əmindir ki, anası uzaqdan onun uğurlarını görüb mütləq gülümsüyür. Ana torpaq, anamdan müğayət ol. Anam mənim gözümdə həsrətimdir. Ana torpaq, anamdan müğayət ol. Sənə əmanətimdir. Allah vaxtsız həyatdan köçən analara rəhmət eləsin. Ümumiyyətlə, cənnət anaların ayağı altındadır deyiblər. Amma bu ifadə və həqiqətən də ana torpaq, anamdan müğayət ol, anam mənim sənə olan əmanətimdir.
Heç bir şey söyləyə bilmərəm, çünki artıq orada nə lazımdırsa söylənildi. Sizin səsinizlə də, bu şiirdə də mən düşünürəm ki, bugün anasız böyüyən bir çox belədəkdən bizim əməkdaşlardan da elə var, hal-hazırda elə sizi... Allah rəhmət eləsindir. Bizim əməkdaşımız Səidə xanım çəkir. Səidə gəlsin, alqışlar, rejissorumuz. Bu yaxınlarda çox cavandır, anasını cavan yaşında. Həyatdan köçüb və mən hər dəfə burada ana mövzusu olanda inanın ki, yalnız və yalnız pult arxasında hal-hazırda eləşən bizim Səidəmiz gözümün qabağına gəlir. Çünki çox cavan yaşında ana itirmək bu həqiqətən də böyük bir dağdır. Qarşılıqlı bu belədir, həm bala dərdi, həm ana dərdi. Yəni, bir övladın mütləq bu dünyada anası olmalıdır və ana dünyaya bir bala gətiribsə, onda balası olmalıdır. Yəni, mən belə fikirləşirəm. Mən yenə də deyirəm ki, inşallah ki, onun ruhu buradadır və görür. Hər şeyə görə çox sağ olun, təşəkkür edirəm. Bir gözəl deyim var, keçmişsiz gələcək yoxdur. Biz proslava, niyət budışıva. Bu elə bir sözdür ki, Maspas Lizam Nibirit filmində mənim ən sevdiyim ifadədir o filmdə. Və mən keçmişinə və söykənərək bugün gücləyəm. Mən öz payıma bunu söyləmək istəyirəm. Həyatımda baş verən bütün ən böyük əzab və ağrılar məni bugün həyatda güclü edibdir. Və haradasa, bilmirəm, sən demə dərdin mənim dostumdur. Dost saydıqlarım o qədər də bəziləri etibarlı çıxmaya bilər, amma dərdim belə dostlarımın çoxundan mənə həm də etibarlı çıxıb, mənim dostuma çevrilib məni güclü etdi. Dostlarımız bizi güclü etməlidir. Çünki bu bizim həyatımızdır. Elədir, çünki sizlə həmişə bir yerdə olan dərdiniz olur. Bəli. Çox sağ olun. Zaman vaxtı necə keçdi, təbii ki, bilmədik. Mən bilmədim zaman necə keçdi. Amma artıq sağollaşmaq vaxtıdır. Qarşıdan gələn bayramımız mübarək olsun. Güzəl keçdi. Bayramımız daha olsun. Bu yıl qonağımız, yəni, səsi sədası ölkəmizdən xaricdən gələn Üzeyir Mehdizadə idi. Çox sağ olun. Mən də sizə təşəkkür edirəm. Bütün kollektivə təşəkkür edirəm. Tamaşatçılarımızı bir daha salamlayıram. Bir daha bayramlarını təbrik edirəm. Evet, tamaşaçılar, biz sizinlə sağlaşırıq bugünlük və sonda Üzeyir ifasıyla sizinlə sağlaşacağıq. Sağ olun. Kardeşim.